Paytaxtdan kənar ərazilərdə yeni piyada keçidlərinin inşası nəzərdə tutulur. Yerüstü keçidlərlə bağlı təkliflər planı Nəqliyyat Nazirliyi və Nazirlər Kabinetində müzakirədədir. Piyadaların avtomobil yolunu daha rahat və təhlükəsiz keçməsini təmin etmək üçün müəyyən tədbirlər həyata keçirilir. İlkin mərhələdə 45 yerdə tam fərqli piyada keçidləri inşa olunacaq. Azəryol Servis məhz ehtiyac olan istiqamətlərdə keçidlərin tikilməsində maraqlıdır. Həmin yerlərdə həm avtomobil nəqliyyatının hərəkətində müəyyən problemlər yaranır. Çünki piyadalar avtomobil yolunu keçəndə nəqliyyatın sıxlığı yaranır və o cümlədən də vətəndaşlar tərəfindən, yəni yolu keçəndə təhlükəsizlik baxımından biraz təhlükəlidir. Bu yüzdən bütün bunlar nəzərə alınır. Biz təkliflərimizi vermişik 45 müxtəlif yerdə yüngül konstruksiyadan ibarət yerüstü piyada keçidlərinin inşası ilə bağlı. Yüngül konstruksiyalı piyada keçidlərinin digərlərindən fərqi asan və tez ərsəyə gəlməsidir. Belə ki, burada ağır beton konstruksiyalardan istifadə olunmur. Bundan başqa, yüngül konstruksiyalı yerüstü keçidlər təhlükəsizdir. İstismar müddəti isə 30-40 ilə yaxındır. Metal konstruksiyadan yığılır. Kifayət qədər təhlükəsizdir və sadəcə metal konstruksiya bir də adətən şüşədən, plastik üstlərdən istifadə olunur. Plastik materiallar, metal konstruksiya, bir də şüşə və salam. Çox asandır quraşdırmaq. Məsələn, xarici ölkənin təcrübəsində var, belə piyada keçidini uzaq başı 2 həftəyə quraşdırırlar. Bu qərar sürücülərin də ürəyindəndir. Dediklərinə görə, əksər yollarda piyadalar onlara mani olur və qəza şəraiti yaradırlar. Təhlükə qarşısına olur da, belə keçid olmayan yerdən keçirlər. Piyadalara rast gəlmişsiniz bu yolda? Ha. Rahatçılıq törədirlər sizə? Ha. Oradan keçəndə bir də görürsən ki, məsələn, piyadalar keçir, gözləmirlər və xəta törədirlər. Və şoförlər də qalır ki, yazıqlar neyinə? İndi asma körpü olacaq burada. Necə bir fikirdir sizcə sürücülər? Əla. Paytaxtın Şamaxınka adlandırılan ərazisində isə Qafqazda ən müasir keçidin tikilməsi nəzərdə tutulur. Bu ərazidə tunel olduğundan bura yerə dayaq bastırmaq olmaz. Ona görə də bu ərazidə dayaqları müxtəlif yerlərdə olan asma körpünün tikilməsi nəzərdə tutulur. Leyla Abbasova, Elvin Hacəliyev, Bakı. Kür çayında suyun səviyyəsi artıb. Bununla belə çayın daşaraq ətraf əraziləri basma təhlükəsi yoxdur.